Terrorçuluqda təqsirləndirilən Erməni Silahlı Birləşməsinin daha bir qrupu barəsindəki cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azad Məcidovun sədirliyi ilə baş tutan prosesdə təqsirləndirilən şəxslər ifadə veriblər. Təfərrüatlar barədə əməkdaşımız Vüsal Məmmədov məlumat verəcək. Terrorçuluqda təqsirləndirilən Ermənistan vətəndaşlarından ibarət silahlı birləşmələrin daha bir qrupu barəsində cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azad Məcidovun sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslər ifadə veriblər. Felix Qriqaryan ifadəsində bildirib ki, ötən ilin noyabrında hərbi komissarlığa dəvət olunub. Ona gəlmədiyi halda barəsində cinayət işi başlanacağı bildirilib. O qeyd edib ki, hərbi komissarlıqda silah sursatla təmin olunduqdan sonra Polkovnik Leytinat Arsen Kazaryanın komandirliyi ilə gecə avtobuslarla Azərbaycanın Laçın rayonuna gəliblər. Burada isə Rus sülh məramlılarının yanından keçərək hansısa bir dağ tərəfə getdiklərini bildirib. Lakin bu zaman Arsen Kazaryan getdikləri ərazilərin Azərbaycan torpağı olmasını demədiyini, əksinə onlara yalan məlumat verərək Ermənistan sərhədlərini qoruyacaqlarını deyib. Qruplaşma 13-14 gün orada qaldıqdan sonra tutduqları mövqələri onları əvəzləyəcək digər silahlı dəstələrə təhvil verib evə qayıtmalı idilər. Dağdan aşağı düşəndə isə Azərbaycan hərbiçiləri tərəfindən saxlanıldıq, silahlarımızı təhvil verərək təslim olduq deyə Felix Qriqaryan ifadəsində qeyd edib, prosesdə Ves ambardan yanda dindirilib. O da digər təqsirləndirilən şəxslərlə eyni məzmunlu ifadə verib. Bildirib ki, getdikləri ərazinin Azərbaycan torpaqları olduğunu bilməsə də, 10 noyabr bəyannaməsindən xəbəri olub. İfadə verən Andranik Mikayelyan isə sentyabrın 27-sində çağırışı kimi hərbi komissarlığa getdiyini, buradan Cəbrayıldə yerləşən hərbi hissəyə göndərildiyini, daha sonra isə Azərbaycan ordusunun irəlilədiyini görüb, tutduğu mövqeyi tərk edib qaçdığını bildirib. Oktyabrın 17-sində artıq evdə olan Andranik Mikayelyan hərbi polis tərəfindən həbs olunacağı ilə hədələnərək geri çağırıldığını və noyabrın 27-sində hərbi komissarlığa getdiyini deyib. Digər təqsirləndirilənlər də məhkəmədə eyni məzmunu ifadə verib. Proses davam edir. Vüsal Məmmədov, Zaur Hüseynov, İTV Xəbər.